insan insanda bir çox bizim hisslər var ki biz bunu yalnız fiziki və biologik kontekstdə biz onu izah eləyə bilmərik və psixologiyaya sıfır materialist yanaşma psixologiyanın heç bir sahəsində özünü doğrultmur. Heç bir sahəsində. Çünki bizim bir transsendental tərəfimiz də var, bir metafizik tərəfimiz də var. Hisslər, hisslərin heç birini sən maddə olaraq izah edə bilməzsən. Elmin bu mövzuda bir addım olsun belə irəli addımlaya bilməyib. Bəzən deyirlər ki, insan biliklərini və məlumatı sonradan başlayır əldə etməyə. Ancaq biz dünyaya gələndə bizdə hansısa məlumatlar var. Şü, belə deyim də, şuurlu formada yox. O sonradan şura çıxır. Yəni bir torpağın altında bir toxum var, mən onu görmürəm. Ancaq müəyyən vaxtdan sonra zaman keçdikcə, yağış yağdıqca, ot çıxdıqca, gül çıxdıqca, ətraf mühitlə əlaqədə olduqca o çıxır. Ancaq o gen deyil. Bunan Buna nümunə olaraq nə deyə bilərik? Eyni o dediyim kimi, məsələn, teoloji mövzularda deyirlər ki, bu yaradanla əlaqəlidir. Hər bir insan dünyaya gələndən sonra artıq yaradana axtarır. Həyatın mənasıyla əlaqəlidir. Kamilliyə meyllə əlaqəlidir. Bəzi bizim bilgilərimiz var ki, onlar fundamental biliklərdir və o biliklər bizim həyatımızda harasa yönəldir. Bə bütün insanların həyatında nə qədər fərqli, rəngarəng olsa da belə tarix fərqi yoxdur, zaman fərqi yoxdur. Bütün insanlarda müəyyən bir istiqamət var ki, insan olmaq onun istiqamətə yönəldir. Bax o belli bir istiqamətə yönəltmək, belli şeylərin axtarışında. Məsələ hamı xoşbəxt olmaq istəyir. Bu bizim daxilimizə qoyulmuş bir koddur. Yəni ha, hamı xoşbəxtliyi tanımadığın şeyin arxasınca necə gedirsən. O xoşbəxtliksən içində bilirsən nədir? Mənim susuzluğumu yatırmaq üçün siz yüzlərlə fərqli maye versəzdə belə mən ilk dəfədir su içirəm. Mən onların içində yalnız bu su mənim susuzluğumu yatızdıracaq, düzdür? Ana bətnindən dünyaya gələn uşaq ilk dəfədir anası ilə fiziki təmas tapır, düzdür? Acı fiziki təmasda o, o ağlayır, aclığını bildirir, düzdür? İlk dəfədir acılıq hissini adam yaşayır, ana bətnindən kənarda və anasının sinəsi onun ağzına dəyən kimi, ordan o suyu alan kimi onun ağlamağı kəsir və aclığı aradan gedir. Bu hər nam bilir ki, bunun aclığını aradan aparan nəsə var və bu ağzı ilə onu axtarır. Deməli o uşaq şuurlu olaraq, şuuraltı olaraq, bu baxmayaraq ki, heç, heç nəyi dərk eləmir də, düzdür? Heç nəyi deyəndə əslində burada bir dırnaq işarəsi qoyaq. Bu fiziki olaraq nə ilənsə təmas tapanda bu anlayır ki, mənim axtardığım budur. Hər insanlar da dünyaya gələndə hamsı nəyinsə axtarışındadılar. Bax o axtarış əvvəlzədən onun içinə yazılmış hansı bilgiylə paraleldir. Axtarış o düzgün təyinatına çatmayana qədər insan özündə boşluğu hiss eləyir. Bu məhəbbətlə əlaqəlidir, səadətlə əlaqəlidir, bu fundamental olan yaradılış məvzuları ilə əlaqəlidir. Bu insanın özünün yerini tapması ilə əlaqəlidir. Həm axtarışdadır. Düzdür. Bu axtarış mövzusu irqindən, zamanından, məkanından asılı olmayaraq bütün insanlara xasdır. Ancaq maraqlı məqam budur ki, axtarışın sonunda hamsı nəyəsə gəlir çatır. Ancaq hamı qanə olurmu?